Fövqəladə hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət Dövlət agentliyi tikintidə təhlükəsizliyin təmin olunması istiqamətində üzərinə düşən vəzifələrin icrasını davam etdirir. Belə ki, agentliyin mütəxəssisləri tərəfindən Qovustan şəhəri, Bakı-Şamaxı yolunun 91-ci kilometrlində yerləşən Kanets adlı ərazidə vətəndaşın məxsus torpaq sahəsində qanunsuz olaraq qeyri-yaşayış obyektinin tikintisinin aparılması faktı aşkar edilib. Göstərilən məsələ ilə əlaqədar Fövqəladə hallar Nazirliyi, Tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi və Qovustan rayon icra hakimiyyətinin həyata keçirdiyi birgə tədbirlər nəticəsində qanunsuz tikinti işləri dayandırılıb və obyekt nəzarətə götürülüb. Bundan əlavə Agentliyin mütəxəssisləri tərəfindən Cəlilabad şəhəri Qurtuluş küçəsində vətəndaş tərəfindən müvafiq sənədlər olmadan qeyri-yaşayış obyektin tikintisinin aparılması faktı aşkar edilib. Məsələ ilə bağlı tikintidə təhlükəsizliyin nəzarət dövlət agentliyi tərəfindən həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikintilər dayandırılıb və obyekt nəzarətə götürülüb.